Videoyu keçməsən AB kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan ordusunun bölmələri tərəfindən Noyabrın 18-də saat 09:50-də Ermənistan silahlı qüvvələrinin Dövləvi rayonu istiqamətində yerləşən mövqelərinə güya atəş açılması və nəticədə bir hərbi qulluqçunun yaralanması barədə bu ölkənin müdafiə nazirliyinin yaydığı məlumat tamamilə yalandır. Qarşı tərəfin təxribat xarakterli məlumatını qəti sürətlə təkzib edirik. Ermənistan Müdafiə Nazirliyi ordusunda mövcud olan özbaşınalıqları örtbas etmək məqsədilə real əsası olmayan məlumatları yaymaqda davam edir. Bundan başqa Azərbaycan Ermənistanla birbaşa dialoqa üstünlük verəcək. Minval inetibarlı diplomatik mənbələrdən aldığı məlumata görə Bakı üçün artıq Vaşinqton formatında görüş mümkün deyil. İkinci tərəflər öz maraqlarını gütürlər deyə məlumatda bildirilir.